Salam əleyküm, hər vaxtınız xeyir olsun, millətimin, xalqımı salamlayıram əvvəlcədən. Salam əleyküm Teymur bəy, ABA Medianın rəhbəri, hörmətli Teymur bəy. Mən bugün video müraciətimdə şəxsən sizə müraciət edirəm, xahiş edirəm mənim bu video çəkilişimi canlandırasınız. Mənim bugünkü müraciətim ölkəmizin prezidenti İlham Əliyevə müraciət edirəm. Ölkəmizin Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edirəm. Ölkəmizin korrupsiya idarəsi baş prokurorlu, baş prokuror Kamran Əliyevə və korrupsiya idarəsinə müraciət edib və xahiş edib və tələb edirəm. Şəxsən hörmətli cənab prezident İlham Əliyev, sizə müraciət edirəm. Müraciətim bundan ibarətdir. 2014-cü ildə Unibank deyilən bankdan 5000 AZ müqabilində kredit götürmüşdüm. Ailəmi, uşağımı dolandırmaq üçün. Xırda dükkanım vardı, biznesdə ərzaq mağazini. Yəni, beləliklə, bu 5000 AZ müqabilində dükkanımı işə salıb işlədirdim. Məndən başqa da iki ailə burada dolanırdıq. Körpələrimi, nəvələrimi, uşaqlarımı dolandırmaq üçün, halal çörək qazanmaq üçün bu yolu əl atıb, sadə yolla öz çörəyimizi qazanmağa çalışmışıq. Hörmətli prezident, şəxsən sizə müraciət edirəm. Əgər bu ölkədə həqiqətən qanunun bərpa olunmasını, həqiqətən də bu insanların hüququnun qorunmasını, məhkəmələrdə hüquqlarımızın tanınmasını, siz əgər istəyirsinizsə, siz həqiqətən də bunu istəyirsinizsə, xahiş edirəm, siz bu işə dəqiqliklə göstəriş verəsiniz, bu işə baxılsın. 2014-cü ildə mənim götürdüyüm 5000 AZ-nin 2015-ci ildə, deməli, devalvasiya başlayarkən, mənim də dükkanımda, biznesimdə, deməli, alverin, ticarətin zəifləməsini gördüm və həmin Unibank deyilən banka müqavilə bağladım Pərviz Qoçəliyevlə. Birbaşa müraciət etdim, bildirdim ki, aylıq ödənişdə çətinlik çəkirəm, 280 manatı biraz azaldın, vaxtı uzadın və uzatma ilə də vaxtı artıq faizinizə isə ödəyəcəm. Pərviz Qorçəliyev bildirdi ki, həqiqətən də siz bizim yaxşı müştəri olduğunuza görə mən sabah baş ofisə danışaram, bugün sabah sizi çağıracam. Elə də etdi, sabah mən çağırdı, mən getdim, dedi ki, sizin yaxşı müştəri olduğunuza görə, cənab prezident, yaxşı müştəri olduğuma görə mənim vaxtımı uzatdılar. Mən indi sizə təqdim edirəm sənədlərimi. Hörmətli prezident, bax 5000 AZ-in 5000 AZ-in 30%-lə Unibank mənə kredit vermişdi. Bu 5000 AZ-nin 3627 manatını ödəmişdim. Yerdə mənim 3000-dən biraz az pulum qalmışdı. Hörmətli prezident, bildirirəm ki, şəxsən bugün müraciətim birbaşa sizədir. Bu ölkənin hüquqlarının arxasında siz durursunuz. Dəmir yumruq deyilən sizsiz. Biz bu dəmir yumruğu, mən, şəxsən, ailəm istəyirik ki, sən birbaşa kimlərin də təpəsinə endirəsən. Ona görə ki, 2015-ci də devalvasiya başlayarkən mən müraciət etdiyim bank, Unibank, dövlətimizə qarşı, dövlət büdcəmizə qarşı korrupsiya törədibdi, cinayət işlədibdi. Mənim yerdə qalan 3000 AZ-nimi buyurub baxa biləsiniz, 27%-lə mənə dollar müqabiləsində çevriliş ediblər. Yerdə qalan pulumu çevirib dollar ediblər. Hörmətli prezident, sizə müraciət edirəm. Kamran Əliyev, sizə müraciət edirəm. Mən dəfələrə müraciət etmişəm. Sizin baş prokurorluqdan mənə bir prokuror nümayəndə qızar məktubu tapıb indi siz təqdim edəcəm. Lazımdır ki, siz bu işə qarışasınız, komissiya, ekspert təyin eləyəsiniz, məni çağırasınız. Zaminim Kərimov Müzəffərlə bir yerdə çağırın. Biz gələk, sizə faktları ortaya qoyacam, sübut edəcəm ki, siz həqiqətən də Unibank dövlət büdcəsindən qarət edibdir. Ona, deməli, mənə 3000 dollar, 3620 dollar yazmaqla mənim yerdə qalan kredit manat müqabiləmi dollara çevirərək, deməli, prezidentin faizlərin geri qaytarılmasında həmin o 3620 dollardan 2000 dollar dövlət büdcəsindən ayrılmış puldan götürülmüşdülər. Silmişdilər öz adları üçün, yemişdilər, dağıtmışdılar. Mən bildirirəm ki, cənab prezident, mən dolları götürməmişəm və dollar müqaviləmdə olmayıb. Bu dollar müqaviləsini Unibank qəsdən, bilərəkdən, dollara çevirərək dövlət büdcəsindən sizin tərəfdən ayrılmış faiz hesablarını mənimsəmişdilər. Sizdən xahiş edirəm, əlimdə yetərincə qədər sübut var, faktlar var və xahiş edirəm və tələb edirəm, Kamran Əliyev, sizdən xahiş edib tələb edirəm. Hörmətli Vilayət Eyvazov, Daxili İşlər Naziri, sizdən də xahiş edib tələb edirəm ki, bu işin araşdırılması üçün mənə köməklik göstərəsiniz. Mənim götürmədiyim dollar müqaviləsi yalanla mənim adıma yazılmışdı
ve sizin ülkenin prezidenti İlham Əliyevin verdiği faizlerin geri qaytarılmasını deməli 2000 dollardan çox dollar mənimsəmişdilər. Bu da dövlət büdcəsinə zərərdir. Pensiya alanların pensiyasına zərərdir. Ordumuza ayrılan pulların hesabından yiyilmə deməkdir. Bank öz, Unibank öz hesabı üçün bu pulu talamış, dağıtmış, yemiş. Mən sizə 100% yox 300% garantiya verirəm ki, əmanət garantiyalı olur ki, ona ötəridir ki, mən bu pulu götürməmişəm. Mənim adıma dollar yazaraq Unibank dövlət büdcəsindən talançılıq eləmişdi. Hörmətli prezident sizdən xahiş edirəm. Əli Ağayev cənabları sizdən xahiş edirəm. Kamran Əliyev cənabları sizdən xahiş edirəm. Qardaş, təcili bu işə bir əncam qırın. Yaxsa əks tədbirdə mən məcburam ölkənin bütün xarici kanallarında olan bütün kanallara müraciət edəm. Yəqin ki, onların əlinəndə Avropa Şurasının kanallarına, digər yerlərə müraciət olunacaqdır. Əlimdə yetərin qədər faktlar, sübutlar var. Hələ ki, yaşayırıq. Kərimov Müzəffər də, mən də diriyik, hələ ölməmişik. Sizdən təcili xahiş edirəm. Hörmətli prezident, sizdən xahiş edirəm. Əmir verin, göstəriş verin. Ki bu ölkədə biz qapı-qapı düşüb, şəhər və şəhər düşüb, qanun ələ çox qanun dilənirik. Bir misqal qanun tapa bilmirik ki, dərdimizə bir məlham olsun. Hara gedirik, fakt əlimizdə əsaslar olara, sübutlar olara. Bizə deyirlər ki, mümkün deyil, Unibank deyirsə, siz pulu yeme, bu pulu verməlisiniz. Ki bu Quran ayəsidir, sənin məhkəmələrin var, dəfələrlə məhkəmələrə müraciət etmişəm. Məhkəmələr, mən hesab edirəm, rüşvət qarşılığında bu işi görürlər, Unibankın xeyrinə çıxardılar. Amma əlimdə əsas yetərli qədər faktlar, sübutlar var və canlı sübutlar var, insanlar var. Unibankın nümayəndəsi Pərviz Qorçaliyevi gəlin çağırın, məni çağırın, Kərimov Müzəffəri çağırın. Sizə faktlar qoyacam ortaya ki, sübut edəcəm ki, həqiqətən də deməli, Kərimov Müzəffəri çağırın. Sizə faktlar qoyacam ortaya ki, sübut edəcəm ki, həqiqətən də deməli, Unibank bizim də başımıza bu oyun açıb və dövlət büdcəsindən də korrupsiya törədib. O qədər pul alıbdı. Mən birbaşa sizdən xahiş edirəm. Hörmətli ölkənin sahibləri sizsiz. Sizdən xahiş edirəm. Bu ölkədə zərrə qədər qanun işlədiyin, sizdən sübut eləməyinizi xahiş edirəm. Zərrə qədər də olsa sübut eləyin ki, həqiqətən də belə bir şey var. Axı, mən götürmədiyim pulu, mən müqaviləmi uzatmayam, müraciət etdiyim pulu, mənim əlimdə əsas olula, mənim əzimdə 5000 AZM müqavilində manat müqaviləsi olula, müraciət etmişəm, uzatmayam, niyə onu dollara çevirirlər? Səbəb nə idi? Məhkəmələr niyə bunların xeyrinə qətnamə çıxardırlar? Niyə? Axı mənim əlimdə faktlar, sübutlar var, diri insanlar var. Biz deyirik ki, biz bu pulu götürməmişik bu dolları. Necə ola bilər ki, bu dollar, bu manat çönsün, dollar olsun? Hörmətli prezident, bunlar təhməni aldatmayıblar. Sizi birinci aldadılar bu Unibank. Birbaşa sizi aldadı. Ona görə sizi aldadı ki, sizin verdiyiniz faizlərin geri qaytarılmasında bu qərardan istifadə edib, mənim manat müqaviləmi dollara çevirib dövlət büdcəsinə bu qədər ziyan vurmuşlar. Xahiş edirəm, nəzərə alın, təcili surətdə köməklik göstərin. Mən də sizə faktları, sübutları ortaya qoyum. Canlı və sənədlərə olan, bütün sənədlər olan canlı faktları ortaya qoyacaq. Xahiş edirəm, tələb eləyirəm, təcili bu barədə bir əncam qılasız. Əks tədbirdə bütün ölkənin xarici kanallarına çıxacaq. Teymur bəy, sağ olun, minnətdaram. Xahiş edirəm, canlandırın. Sonraki gələn başqa əgər bir nəsə bir iş görülməsə, bu iş araşdırılmasa məcburam sizin vasitənizlə və digər kanal qardaşları xaricdə olan kanalların vasitəsilə Avropa Şurasına çıxmağa çalışacağam. Sağ olun, minnətdarım, canlandırım. Təşəkkür edirəm, Teymur bəy.